O xalqlar, o dövlətlər xoşbəxtdir və öz ayaqları üzərində ona görə duruş gətirə, dayana bilir ki, onların uğrunda canından keçən, canını fəda edən vətən övladları, şəhidləri var. Şəhidlərin qanı hesabına xalq mövcud olur. Şəhidlərin hesabına torpaq vətən olur. Deyirlər bülbülə çəmən yaxşıdır, insan tümə nəzar vətən yaxşıdır. Torpaq, əgər uğrunda ölən varsa vətəndə, bugün qürurla bu torpağın üzərində adımlayırıqsa, bu siz şəhidlərin sayəsindədir. Torpağımızı bütövləşdirən şəhidlərimiz, sizin möhkəm kökləriniz üzərində bitən pöhrələr böyük bir yurda çevriləcək. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Bu yurdun adı vətəndir. Ucalaraq fəth etdiyiniz zirvələrlə torpağın altında yox, 10 milyonluq insanın köksündə yurt qurdunuz. Keçdi xəyalımdan öz gözəl yurdun, dumanlar başımda. Bütün yüksəkliklərdən ucada dayanan bir zirvə var. Zirvələrin ən ucası, şəhidlik zirvəsi. Ora yüksəlmək hər kəsə qismət olmur. Çünki onlar dumanlı dağların başında duracaq qədər, dumandan özünə bir xeymə quracaq qədər ucadılar. Bizim xəyalımızdan gözəl yurdumuz keçdi deyə, şəhidlərimiz xəyallarımızı bugün gerçək etdi. Şair sorma vətən, nədən yaxşıdır, adı gəncə könüm. Dastana döndü, dastana döndü. Bu yurdun uğrunda bu sevgili məmləkət naminə kimlər fəd olmadı ki? Raquf, Polad, Xudayar, Yaqub, Müşfiq, Təbriz, Anar və adlarını qızıl hərflərlə zəfər tarixinə yazdıran 2783 şəhidimiz 10 milyonun dərdinə dərman, yaralarına məlhəm oldular. Geridə qoyduqlarını düşünmədən vətən sağ olsun deyərək torpağın bağrına köçənlər. Onlar bizə vətəni sevməyi sözdə yox, əməldə göstərdilər. Şəhidlərimiz elə bir qəhrəmanlıq ediblər ki, bu yüzillərlə unudulası bir şeydir. Şəhidlər ölməz, vətən bölünməz. Onların qanı hesabına bu qələbəni əldə etdik. Həyatımız boyu onlara borclu olacağıq. Vətən şəhid qanının xarı bülbülə çevrildiyi Qarabağda üç rəngli bayrağın sancıldığı yerdən başlanır. Onlar bayrağımızı tarixi torpaqlarımızda ucaldılar. Ucaldığı şəhidlik zirvəsi ilə vətənimizi bütövləşdirdilər. Şəhidlik hər kəsə qismət olmur. Allah sanki öz dostlarını bu vasitə ilə seçir. Yəni insanlar içində ən fədakar, sədaqətli, xalqına, millətinə bağlı olan bəndələrini seçib şəhadət zirvəsinə ucaldır. Şəhidin bir damcı qanı belə torpağa qarışdıqda artıq onun bütün günahları bağışlanır. Çünki şəhidlər bütün sualların cavabını öz canı və qanı ilə verir. Qəhrəmanlıqları ilə gələcək nəsillərə örnək göstərilən igidlər. Bu torpaq bizə sizlərdən ötürülən əmanətdir. Əmanətinizə göz bəbəyimiz kimi baxmağa and içirik. Siz ucaldığınız zirvə ilə bizim and yerimiz oldunuz. Elə buna görə də sizin adınıza və qanınıza and içirik. Aytin Əhmədova, Şahin Rüstəmov, ATV Xəbər.